Size canavar dedi. Gözünü kırpma. Burada çok maraklı bir epizod yaşanır. Azerbaycan vatandaşı bayrağa bükmüş özünü Azerbaycan vatandaşı sülh məramlıyla göz göze dayanıp ve onunla onun gözlerinin içine bakarak gözünü kırpmadan ona sanki gözleriyle sözünü deyir ve o da öz şücaətini, öz etirazını sülh məramlı kontingentin qanunsuz mandatdan kənar davranışlarına öz etirazını belə bu dinç şəkildə göstərir. Gördüyünüz kimi saat artıq mən deyirəm ki, daloy on radələrdir. Daloy Volkov! Aksiyamız davam edir. İnsanlar getdikcə artır. Bayağı da qeyd etdiyimiz kimi ərazidə çalışan, bu ətraflarda çalışan, hətta Xocabənd yaxınlığında belə çalışan ustalar, fəhlələr, ustalar bizim aksiyamıza dəstəyə gəliblər və hazırda şüarlar səslənir. Vətən bölünməz! Şəhidlər ölməz! Vətən bölünməz! Onlar gəldi məsələn. Onlar bayaq orada idilər. Biz onların yanında. Yanmış da bak, dava gel kaba yavaş yavaş. Yanmış da pis yavaş.